Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması məqsədilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən həyata keçirilən yol infrastrukturu layihələrindən biri də Neftçala rayonunda Neftçala-Kürkənd 2 nömrəli Mayak avtomobil yolunun yenidən qurulmasıdır. Neftçalanın 3 yaşayış məntəqəsini əhatə edən Neftçala-Kürkənd 2 nömrəli Mayak marşrutu üzrə 19 kilometr uzunluğa malik avtomobil yolu uzun müddət idi ki, istismar olunmasına baxmayaraq əsaslı şəkildə təmir edilmirdi. Bu yüzden mövcud örtükdə artıq deformasiyalar yaranmışdı. Bu isə normal hərəkətin təşkili üçün problemlərə səbəb olurdu. Artıq bütün bunlar agentliyin əraziyə cəlb olunmuş xüsusi tikindi briqadasının gördüyü təxirə salınmaz tədbirlərlə geridə qalıb. Belə ki, avtomobil yolu 4-cü texniki dərəcə uyğun yenidən qurulub. Bunun üçün yol boyu torpaq, qazma, yolun profilə salınması işləri görülüb. Yol yatağı hazır olan hissələrdə isə normativ qalınlıqda yol əsasını alt və üst layının tikintisi işləri aparılıb. Yolun torpaq yatağının eni 10, hərəkət hissəsi isə 6 metrdir. Mövcud borular yararsız vəziyyətdə olduğu üçün inşaat norma və qaydalarına əsasən yol boyu suların ötürülməsini təmin etmək məqsədi ilə yenilərinin quraşdırılması, boru başlıqlarının tikilməsi işləri də görülüb. Texnoloji ardıcılığa uyğun olaraq daha sonra yola yeni asfalt beton örtüyünün döşənməsi icra olunub. Tikinti işlərinin sonunda hərəkəti normal təşkilü üçün yol nişanları, kilometr göstəricilər quraşdırılıb, üfüqi nişanlama xətləri çəkilib. Layihə üzrə sadalanan işlərin icrası ilə yol boyu müasir infrastruktur yaradılıb. Bu isə 3 yaşayış məntəqəsinin 20 mindən artıq əhalisinin rahat gediş-gəlişinə səbəb olub, yük və sənişin daşıması asanlaşıb. Yolunuz açıq olsun.